Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Xanəndə Pərviz Qasımov Zaurla Günaydın proqramına həyat yoldaşı Firuzə Məmmədova və oğlu Qasımla birgə qatılıb. Axşam Nüqtaz xəbər verir ki, Xanəndə xanımı ilə necə tanış olduqlarından söhbət açıb. Efirdə oxuyanda Firuzə xanım baxıb deyib suyu şirin gəlir bu oğlanın, deyəsən tanıyıram. Sonra mənə yazdı ki, Allah səsinizə qüvvət versin. Şəkillərinə baxdım, dedim siz də mənə tanış gəlirsiniz. Soruşdum ki, gimnaziyada oxumamısınız? Firuzə Məmmədova onun sözlərinə təsdiq olaraq bildirib ki, ilk sözü mənə bu oldu, gimnaziyada oxumamısınız? Daha sonra ondan Elza xanımın oxuduğu mahnını soruşdum, dedim onun müəllifisiniz? Dedi, bəli. Sonra qismət oldu, bir dəfə tədbirdə görüşdük. Tədbirdə dəyərli qaynanam Gülya xanım da iştirak etmişdi. Oxumağımı gördülər, qayıtdı ki, ana, gimnaziyada oxuyan uşaqdır. Pərviz Qasımov. Sonra səmimiyyət yarandı, gidiş gəlir, sonra da deyə Pərviz əlavə edib. Xanəndə münasibətlərində ilk addımı özünün atdığını vurğulayıb. O xanımın hazırda niyə sənətdə olmamasına da münasibət bildirərək, bunun dövlət işində çalışması ilə əlaqələndirib. Qeyd edək ki, Pərviz Qasımov sabiq baş nazir Novruz Məmmədovun kürəkənidir.